Salam əziz dostlar, hər vaxtınız xeyir. Bugün biz dil və demokratiya barəsində danışacağıq. Mən bu mövzunu birinci dəfə Hamburg Bilim Yurdunda keçirilmiş konferansa təqdim etmişdim. Burada onun başqa yönlərinə toxunuram və nəhayət orada irəli sürdüyüm temel və ya mərkəzi konsepsiyaya və ya məqama qayıdacağam. Bu çox əhəmiyyətli bir məsələdir və bu məsələnin barəsində də demək olar çox az danışılıb. Əlbəttə mən bu bəhsin özəyini Mikhail Baxtin və Roman Yakobsonun iki nəzərini bir-birinə calamaqla dil sahəsində bu nəticəyə yetişmişəm. Bu mübahisəli bir məsələdir və siz də tənqidi baxışlarınızı irəli sürə bilərsiniz və mənə yaza bilərsiniz. Biz gələcək danışıqlarımızda o nəzərlərdən faydalanacaq. Dil və demokratiya barəsində danışarkən biz iki məsələyə aydınlıq gətirməliyik. Onun biri demokratiyadır, o birisi də dildir. Çox üzr istəyirəm. Zahirən biz dil və demokratiyanı tanıyırıq, bilirik nədir. Saint Augustin deyir ki, məndən zaman barəsində soruşulmayınca bilirəm zaman nədir. Amma zaman anlayışı, zaman qavrayışı ortaya qoyulduqda bir sual kimi mən bəbək qalıram. Cavabım yoxdur. Bir çox qavramlar və ya məfhumlar belədir. Paul Valéry deyir ki, kəlmələrin üzərindən bir arxın üstə qoyulmuş nazik taxtanın üstündən tullanan kimi siz keçəcəksiniz. Bir xırdaca arx var, onun eni bizim addımlarımızdan böyükdür, onun üzərinə bir taxta qoyulur. Əgər siz o taxtaya öz çəkinizi, öz vəzninizin hamısını salsanız, o taxta qırıla bilər. Orada yavaşça ayağınızı qoyub tullanacaqsınız. Kəlmələrin də belə bir mahiyyəti var. Onları didib dağıtdıqda, onları dəlik-deşik etdikdə, demək olar, mənaları bizim əlimizdən uçub gedir. Sanki bir kəpənək kimi bizim ovucumuzda toz olur. Dil və demokratiyada belə bir məsələdir. Amma çox nəhəng, eyni halda dil tərəfi çox qorxuncudur. Demokratiya, demosun kratiyası, hökuməti deməkdir. Demos da xalqdır, kütlədir, mərdumdur. Və nə zamandan bu kəlmə işləndi, bunun sabiqəsi, keçmişi demək olar 2510-cu ilə qayıdır. Yəni miladdan 510 il qabaq. O ildə demək olar kəndlilər, əkinçilər Atenaya hücum elədilər və hökuməti ələ aldılar. Xalq hökuməti öz əlinə aldı və bu xalq da əkinçilərdən ibarət idi. Onun üçün Atena aristokratları demokratiyaya həmişə təriz edirdilər. Ona alçaq gözlə baxırdılar. Deyirdilər, yəni adi cəmaatın, qara cəmaatın, kütlənin hökumətidir. Bu hökumətin içində bir eşitlik var, bir bərabərlik var. Və bu bərabərlik bütün insanların öz müqəddəratlarında iştiraki ilə təriflənir, tanımlanır. Əlbəttə, Atenada indiki mənada demokratiya gerçəkləşmədi. Çünki orada qulların ya bərdələrin səsləri və ya oyları yox idi. Və ya qadınlar agorada yığışmaq imkanları yox idi. Onların yığışsaydılar da onların
rəyləri toplanmırdı. Onların oyları müqəddəratı müəyyən etməkdə hesaba gəlmirdi. Amma hər halda səsi eşidilməyənlərin hökuməti idi. Səsi eşidilməyənlərin hökuməti idi. Dil də, dostlar, tanıdığımız dil deyil. Dil, bunu mən çox danışmışam bu haqda, burada lazımi qədər bunu sizə təqdim edirəm, amma gələcəkdə çox geniş bir mənim təqdimatım olacaq dilin barəsində. Əsasən dil nədir? Əlbəttə, mən fəlsəfə bucağından baxacağam. Fəlsəfə bucağından baxanda dil nədir? Mən güman edirəm, belə bir baxış bizim adi və oturuşmuş təsəvvürlərimizi alt-üst eləyə bilər. Amma dil təkcə iletişim vasitəsi deyil, irtibat aracı deyil. Dil irtibatdan daha böyük, daha geniş, daha qorxunc bir məsələdir. Dil bir çevrədir, bir ortamdır. Dil kainata baxdığımız bacadır. Biz dilsiz heç nəyi tanıya bilmərik. Əşya bizim dilimiz olmadan, zehnimiz olmadan mövcuddur. Amma biz əşyanı yalnız zehnimizin bacasından və dil vasitəsilə tanıyırıq. Gerçək xarici aləmdəki əşyalardır, amma gerçəklik, reality bizim dildə formalaşdırdığımız, oluşturduğumuz kainatdır, evrəndir. Bu ikisinin əlaqəsi çox əhəmiyyətlidir. Yəni, dilin belə bir nəhəng mahiyyəti olduğundan və demokratiyanın da demosa aid olduğundan bunların ikisinin içindən müəyyən bir irtibat, ilişki çıxır. Və mən burada o ilişkinin ancaq başlıqlarına toxuna biləcəyəm və əgər gələcəkdə vaxt olsa, bu məsələni genişləndirəcəyik. Burada bir məsələni mən vurğulayım ki, dostlar, mən sinema haqqında bir kitab yazmışam. Əlbəttə, yeni çəkilmiş uzun filmlərin dili barəsində. Bilirsiniz, bir müddətdir, 7-8 ildir Azərbaycan türkçəsində uzun filmlər çəkilir və bunlar gişiyə buraxılır. Bu filmlərin böyük əhəmiyyəti vardı. Mən gəlib bunların dilini analiz etmişəm. Çünki bunların hamısında demək olar üstə dil problemi var. Mən bu kitabın müqəddəməsini bir sıra dostlara yazdım, göndərdim. Əlbəttə, məcburi deyildi. Belə bir bildiriş yaydım ki, hər kəs bu kitabın bir fəslini oxumaq istəyirsə, öz hazırlığını bildirsin. 96 nəfər hazırlıqlarını bildirdilər və biz oturub bir-bir əməkdaşımla bu məqaləni bunlara göndərdik. Özləri könüllü olaraq demişdilər ki, biz bunu oxuya bilərik və öz nöqteyi nəzərimizi yazarıq. Təkcə oxumaq deyildi, yəni mən onlardan nəzər gözləyirdim. Bu 96 nəfərin içindən yalnız 7-si münasibət bildirdi, təpki bildirdi. Bu 7-sinin əlbəttə ikisi fövqəladə idi. Hətta kitabın bəzi fəsllərinin dəyişməsinə səbəb oldu 2 nəfərin nəzər nöqtələri, 2 nəfərin tənqidləri. Amma qalan adamlardan xəbər çıxmadı. Hətta yazmadılar ki, biz niyə cavab vermirik? Bu, demək olar, məni bir sarsıntıya düçar etdi və bu nəzərə gəldim, belə bir qərara gəldim ki, yəni bizdə belə bir cəmi ruh yoxdur. O adamlar eləyə bilərdilər bu məqaləni bir yerdə, bir kanalda, bir Telegram kanalında, o biri platformalarda oxusunlar. Amma niyə öz hazırlıqlarını bildirib və bu məsələyə vaxt ayırmadılar? Bu çox təəccüblüdür. Amma burada bunu deyə bilərəm ki, bu mübahisənin əhəmiyyətinə görə mən sizin nöqtə nəzərləriniz əsasında bu məsələni genişləndirəcəyim. Çəkinməyin. Hansı dillə yazırsınız, yazın. Hansı səviyyədə yazırsınızsa, yazın. Amma bu məsələnin inkişafına, genişlənməsinə
və bunun çiçəklənməsinə yardım göstərə bilərsiniz. Çünki bizim dilimizin baskı altında olması və gələcəkdə bizim ciddi bir radikal demokratiyaya ehtiyacımızın bulunması bu məsələni labud edir və daha da əhəmiyyətini artırır. Mən burada çox xülasə 3-4 məsələyə dil və demokratiya sahəsində işarə edirəm. Məsələnin birincisi vətəndaş anlayışına qayıdır. Citizen. Citizen anlayışı Yunanda tanınmırdı. Citizen anlayışı, vətəndaş anlayışı demək olar aydınlanma hərəkatından bu yana tanınmış bir məsələdir. Aydınlanmadan məqsədim 18-ci yüzillik Avropada cərəyanda olan intibah cərəyanıdır. Enlightenment. Bizdə də 19-cu əsrin ikinci yarısından Oktyabr inqilabınacan davam edən bir cərəyandır. Burada bilirsiniz, insan keyfiyyətdən kəmiyyətə keçir, pozitiv elmlər çiçəklənir, ağıl öz seytərəsini, öz hegemoniyasını bərpa edir və demək olar hökumətin qüdrət emalının uyğulanmasının əsas dayağı insanın ağlı və dünyəvi təsəvvürü olur. Dünyəvi qanunlar olur. İnsan öz ağlına dayanaraq göylərdən ilhamını kəsərək özü başlayır öz toplumunu yönətməyə. Buradan bu citizen anlayışı yaranır. Citizen anlayışı təbəəlikdən vətəndaşlığa keçməkdir. Keçmiş insan təbəi idi. Yəni bu insanın güc quruluşları qarşısında yalnız vəzifəsi var idi. Dini ocaqların qarşısında, papa kürsüsünün qarşısında bir vəzifə daşıyırdı. Amma haqqı yox idi. Haqqı olsaydı da bu haqq bir dini və dünyəvi güclərin tərəfindən ona həd olunurdu. Onun zaten belə bir haqqa səlahiyyəti yox idi. Amma təbəəlikdən vətəndaş anlayışına keçərkən insan haqq qazandı. Yəni insanın yalnız güc mərkəzləri qarşısında, hakimlər qarşısında vəzifəsi yox, haqqı da var idi. İnsan haqq sahibi oldu. Bu haqq sahibi olandan sonra demokratiyanın bir də şərtləri bərpa olundu. Demokratiya iki məfhumun, iki qavramın üzərində qurulur. Onun biri eşitlikdir, biri özgürlük. Eşitlik və özgürlük. Qədim dünyada, hətta Yunan demokratiyasında bu eşitlik bərpa oluna bilməzdi. Çünki orada vətəndaş anlayışı yox idi. Orada hətta kölələrin haqqı yox idi, qadınların haqqı yox idi. Amma yeni dünyada vətəndaş bütün başqa insanlarla hakimindən tutmuş, kardinalından tutmuş, xaç atasından tutmuş, mollasından tutmuş, ruhanisindən tutmuş, aristokratından tutmuş, hamısı ilə qanunda bərabər haqqqa malik idi. Bilirsiniz, Bəşər Haqları bəyannaməsində Fransız inqilabından bu yana insanlar dinindən, dilindən, soyundan və müxtəlif bağlılığından asılı olmayaraq bərabər haqq sahibidir. Bu eşitlik də özgürlüyə gətirib çıxardır. Jean-Jacques Rousseau deyir ki, eşitlik olmayan yerdə və ya eşitlik olmadan özgürlük də ola bilməz. Çünki eşitlik olmayanda insanların bərabər fürsətləri yox, özlərini ifadə etməklərə bərabər eşit imkanları yox.
burada dil öz məfhumunu, öz bitkin qavramını qazanır. Bilirsiniz, Ərəstu deyir ki, insan danışan heyvandır. İnsan danışan heyvandır. Danışan heyvandan məqsəd burada təkcə danışıq deyil, yəni logos məsələsi gəlir ki, orada həm məntiq var, həm düşüncə var, həm dil var, yəni bunlar bir kompleks şəkildə mövcudluğu vardır. Və əgər insanın danışmaq imkanı eşidilməklə bir yerdə nəzərə alınmasa, bu danışmağın məfhumu yoxdur. İnsan danışır, amma bu danışıq eşidilməlidir. Lakin vətəndaşlığı olmayan toplumlarda bütün insanların səsləri eşidilmir. Burada bir madunlar var, alt qatmanlar var, subaltern. Bunu Gayatri Spivak deyir, Gayatri Chakraborty Spivak, Hindili böyük filosof. O deyir ki, bu insanların toplumda eşidilmək imkanı yoxdur və ya bərabər eşidilmək imkanı yoxdur. Siz baxsanız, məsələn, biz dilimiz barəsində danışanda bir zamanlar səsimiz eşidilmirdi. Səsimiz eşidilmirdi. Ancaq bizə bəzən aşağı rütbəli bir dövlət məmuru cavab verirdi. Onun da təpkisi zor və qamçı idi. Eşitmək deyildi. Yəni, belə bir səsin hakim söyləmin bətnində cərəyan etməsi ilə onun yanğısı, yəni pejvaki, başqa normaları laxlatmasın deyə, eşidilməsin deyə onlar təpki verirdilər. Amma indi səsimiz eşidilir. Səsin eşidilməməsi çox önəmli məsələdir. Yəni, təkcə danışıq deyil. Təbəlik dönəmində dil var, danışırsan, amma bütün insanların səsi, bütün insanların düşüncəsi, bütün insanların özünü ifadəsi eyni dərəcədə eşidilmir. Yəni, mən də danışıram, sən də danışırsan. Amma sən aristokratsan, mən bir madunam, mən bir alt qatmanam. Sənin səsin eşidilir, mənim səsim eşidilmir. Bunun üçün, əgər biz Ərəstunu insan danışan heyvandır və ya insanı heyvanlardan ayıran nitq özəlliyidir deyiriksə, orada dil demokratiyaya bağlanır. Yəni, demokratiya olmadan insanı heyvandan ayıran xüsusiyyət gerçəkləşə bilməz. Nitq gerçəkləşə bilməz. Mən danışaram, amma lal bir adam kimi, səssiz bir adam kimi danışaram. Mənim səsim qətran damlası tək heçlik dünyasında batıb gedər, itib batar. Bu məsələ genişdir, vaxtımızın darlığından keçim o birisi məsələyə. İkinci məsələ şeir və nəsr məsələsidir. Dostlar, dil şeir ilə danışanda demokratiyadan uzaqdır. Amma dilin təməl janrı nəsr olduqda, istər roman olsun, istər hekayə olsun, istər biografi olsun, istər elmi nəsr olsun, istər fəlsəfə olsun, dil nə qədər ki, nəsrə yaxınlaşır, o qədər demokratik şəraitlərə uyğunlaşır. O qədər vətəndaş anlayışı ilə üst-üstə düşür. Bunu Cəmil Meriç birinci dəfə mən orada oxudum. Əlbəttə, Avropada bir çox adamlar buna işarə ediblər, amma mən birinci dəfə bu təfəttünü Cəmil Meriçdən aldım. Cəmil Meriç Türkiyənin ən böyük sosiologu və filosofudur, mənim nəzərimcə. Ən böyük, bunu təkrar edirəm. Və bu çox əhəmiyyətli fikirləri çox gözəl cümlələrlə, qısa cümlələrlə bu irəli sürür və
Əksər kitabları da onun dediyi dərslərdir. Şagirdlər yazıb, özü yazıb və çox qısa-qısa cümlələrlə aforizmidir demək olar, qozinquyələrdir. Burada bir nöqtəni irəli sürür. Deyir ki, əlbəttə mən bunu Şeir Varlığı Evidir kitabımda yazmışam, deyirdi ki, şeir elə bir mərhələdir ki, millətlər onu arxada qoymayınca bitkinləşə bilməzlər. Rasionallıq şeiri arxada qoymaqla, ussallıq şeiri arxada qoymaqla qismən və nisbi surətlə gerçəkləşir. Gənə də Avropanın 18-ci əsrin örnək gətirir. Deyir ki, Avropanın 18-ci əsrdə nəsr başladı danışmağa. Ağılın harayı, ağılın səsi eşidildi və şübhəyə hakim, şeirə hakim yəqini insan arxada qoydu, şübhəyə qapıldı. Şək böyük insanlarınkidir və şübhəsizlik boş beyin insanlarındır. Boş beyin insanlar şübhəyə qapılmazlar. Cəmil deyir ki, şübhənin harayı eşidildi. Şübhə insanların beyninin düşüncə damarlarını dolaşdı. Amma Napoleon gəldi. 18-ci əsrdə yenə də şeirin səsi ağılın səsini batırdı. Burada əlbəttə nümunələr var ki, biz bu nəzəriyyəni rədd edə bilərik. Amma ümumiyyətlə bu doğrudur. Bizdə də bunun müadilini gördük. Siz baxın, 18-ci əsrin ikinci yarısında, üzr istəyirəm, 19-cu əsrin ikinci yarısında Axundzadədən başlayaraq, Abbasqulu Başxanovdan əlbəttə başlayaraq, yəni 19-cu əsrin birinci yarısında, amma əsas məsələ ikinci yarısında, Axundzadədən sonra Əkinci qəzetində, Həsən bəy Zərdabının misilsiz Əkinci qəzetindən başlayaraq, Azərbaycanda, Qafqazda və demək olar Rusiyanın Tatar adlandırdığı cəmiyyətlərin içində, Ruslar türklərə Tatar deyirlər. Bütün Tatarlar, istər Güney Tatarlar, Azərbaycan olsun, Türkistan olsun ki, Ruslar ona Orta Asiya deyirlər, əsas adı Türkistandır və istər də Quzey Tatarları, yəni Qazan, Ufa, Böyük Qazan, Tataristanın mərkəzi, burada demək olar nəsr ayaq açıb yeriyir. Böyük adamlarımız da var. Bəkir Çobanzadə, Məhəmməd Əmin Rəsulzadə. Hətta Əli Əkbər Sabirin şeir mədəniyyəti nəsr mədəniyyətidir. Cəlil Məhəmməd Qulizadə, Nəriman Nərimanov, Böyük Nəriman Nərimanov. Bunlar 1917-ci ilin inqilabınacan bizim böyük nəsr mədəniyyətimiz var. Və 1918-də Azərbaycan Demokratik Hökuməti yaranır, genə də nəsr davam edir, amma Sovet hökuməti gələndən sonra xüsusilə Stalin zamanı yavaş-yavaş nəsr sönükür və şeir ayaq açıb yeriməyə başlayır. Yəni bu şeir nəsrin dialektikinin demokratik və antidemokratik ortamlarla birbaşa ilgisi vardır. Harada istibdad var, harada totalitarizmi var, orada şeir güclüdür, harada demokratiya var, orada nəsr güclüdür. Çünki romanda Mikhail Baxtın demiş bunu, bircə mən hayqırmır. Bircə mən hayqırmır. Müxtəlif öznələr danışır. Müxtəlif bucaqlardan, açılardan danışılır. Dostoyevskiyə baxın. Amma şeirdə bir mən bağırır. Bir özünə bağırır. Mayakovskinin səkilər üstündə barbar bağırmaqlarını nəzərə alaraq bu düzgündür. Xüsusilə Stalinin 1930-larda hökumətinin təməllərinin bərkiməsi ilə demək olar yavaş-yavaş nəsr mədəniyyəti şuara çevrilir və dili daxildən çürütməyə başlayır ki, bu haqda danışacağım. Bunun doğrultusunda biz dil və demokratiya əlaqələrində
məna monopoliyası ilə qarşılaşırıq. Anlam monopoliyası. İnhisar-ı məna. Bu da Stalinin demək olar ikinci dönəmində baş verir. 1935-lərdən Stalin ölənəcən bir məna inhisarı vardır. Hökumət mənanı istehsal edir. Bilirsiniz dostlar, dil dəyişkən bir amildir. Dəyişkən bir olğu, fenomendir. Zaman axarında kəlmələrin mənaları, çaları, yəni rəngi dəyişir. Hətta zidd anlamlar qazanır. Amma totaliter quruluşlarda dillə birbaşa xamır kimi oynayırlar. Xamır kimi onu yoğururlar. Yəni vəzləyirlər. Və istədikləri mənanı dilə yükləyirlər. İstədikləri mənanı hər bir kələməyə yükləyirlər. Bunun nümunələri çox-çoxdur. Gerçəkləşmiş sosializmdə, yəni Sovetlər Birliyində hakim sosializmdə bunun nümunələrini görürük. Mənim bu sözüm sosializmə qarşı danışmaq deyil. Çünki Avropanın solları da sosializmi gerçəkləşmiş sosializmdən ayrılırlar. Yəni Sovet İttifaqında bir sosializm oldu. O sosializmin onların nəzərincə münhərif, azğın bir tipidir və o sosializmdə bu baş verdi. Yəni mənaları dəyişdirdilər. Kələmələrə zidd mənaları yüklədilər. Kələmələr öz mahiyyətlərindən boşaldırdı. Gələcək, millət, xalq, azadlıq, proletariya, bunların hamısının mənası düşmən. Biz bunu hətta öz toplumumuzda da görürük. Burada deyirlər ki, fitnə olsa bu toplumda millət öz ona cavab verəcək. Bu fitnə hardan gəlir ki, o millətin bir hissəsidir siz deyəm fitnəni törədə bilər və siz onun adını qoyursunuz fitnə. Yəni millət o fitnənin qabağında duracaq. Bəs millətin mənası dəyişir. Millət bir state nation'ın çərçivəsində yaşayan bir toplu deyil. Hökumətin tərəfdarlarına, hökumətin azarkeşlərinə bəs millət deyilir. Yəni millət məfhumundan boşaldılır, öz anlamından boşaldılır və ona yeni məna artırılır. Yeni məna artırılır. Bu qəribə deyil, yəni bu əhəmiyyətli məsələdir və dil-demokratiya ilişkilərində bu baş verir. Demokratik cəmiyyətlərdə dilin bir təbii cəryanı vardır. Dili inkişaf etdirirlər, dilə kömək eləyirlər, dilə yeni kəlmələr aşırırlar. Amma bunlar diqqət edin, intersubjektiv bir ortamda baş verir. Yəni beyinlər arası, yəni sağduyu. Sağduyu yəni əqlaniyyət-i cəm'i ilə bu iş görülür. Mənalar zorla sırınmır insanlara. Demokratik hökumətlərdə dilin aksaklıkları ilə məşğul olurlar. Dil cəmi bir fenomendir. Amma burada kəlmələrin yeni anlamını ideolojik amaçlarla qarışdırmırlar. Amma demokratik bir hökumətindən fərqi olaraq totaliter hökumətlərdə hər nə hökumətin istədiyi kimi kələməyə sırınır. İstibdad azadlıq adına, millətin bir bölümü düşmən adına, millətin bir bölümü düşmən adına. Dil və demokratiya əlaqəsində dilin inkişafı demək olar müəyyən prizmalardan, müəyyən açılardan baş verir. Müstəbid bir hökumətdə dil sıvıqdır, demək olar su kimi axır, bütün kələmələr məna girdabına, məna burulğanına çəkilir və orada böyük bir ixtişaş yaranır. Siz kələmələrin gerçək anlamından məhrum olduqda
Burada məntiq də itir. Burada düşünmək imkanı aradan gedir. Burada qurğu quramı yeni bir metodologiyaya çevrilir. Yeni bir yöntem kimi ortaya çıxır. Qurğu quramı yəni teoriyi tuğutə. Siz kələmələrin girdaba və ya burulğanına sürüklənməsi ilə tamamilə güc sahələrini qurğu şəklində görürsünüz. Toplumda adi-rəqabətlər, əl dəyişdirmələr, çünki toplumda söyləmlər hegemoniya qazanmalı və o birisi söyləmlidir. Amma güc vasitəsilə bir söyləmi xalqa təhmiş eləmiş totaliter hökumətlərdə mərkəz xali qalacaq, boş qalacaq bir mərkəz bir zümrənin əlinə keçir və bu zümrə dili sıvıq bir vəziyyətə çevirməklə güc haqqındakı bütün teoriləri, bütün nəzəriyyələri, bütün quramları çürüdürlər. Çünki burada kələmələr öz mənalarından boşaldılırlar. Burada da yenə söz var, amma keçeyim son məsələyə, amma son məsələni mən saxlayacağım, başlığını deyim, saxlayacağım sonraya. Dostlar, demokratik ölkələrdə, sistemlərdə dil mitonemiyə meylidir və totalitar sistemlərdə metafora. Mitonemi yəni məcazi mürsəl, metafor yəni istiarə. Bu da bir iddiadır, mən irəli sürürəm, amma yenə də bunun da özəyini Roman Jakobsondan almışam. Çünki Roman Jakobson dildə iki qutb irəli sürür. Deyir ki, bir qutb metafordur, metafor adı, yəni istiarədir və bir qutb də mitonemidir. Keçmiş ədəbiyyatımızda istiarəni bir süs kimi təsəvvür edirdilər. Süs yəni zinət. Amma istiarə süs deyil. Dilin təməli metaforikdir. Dil metafor üstündə oturur. Hətta biz elmi dillə uğraşanda metaforla uğraşırıq. Amma müəyyən dərəcədə totaliter toplumlar, sistemlər dilin metafor tərəfinə yönəlirlər. Məmulən müstəbid rəhbərlər metaforik danışırlar, istiarə danışırlar. Eyni, rasyonal danışmırlar. Siz Saddam Hüseynlə Andre Merkel'in bir çıxışını bir-birinə müqayisə edin. Görəcəksiniz ki, Saddam'ınkında nə qədər metaforlarla siz qarşılaşırsınız və Andre Merkel'in də çıxışında nə qədər mitonemik bir vəziyyət görürsünüz. Bu da bir əhəmiyyətli mövzudur. Mən bu haqda gələcəkdə danışacağım və o çıxışımda, Hamburg Bilim Yurdunun çıxışında da buna geniş toxunmuşam. Amma buna ayrı bucaqdan yenə də bu məsələyə qayıdacağam. Mən burada sözümə son qoyuram, amma sizdən sağollaşmaqdan öncə sizdən rica edirəm. Bu irəli sürdüyüm məsələlər təqribən yenidir. Yəni, əlbəttə bizim dildə yenidir. Yəni, başqa dillərdə bu ortaya qoyulubdur. Amma Azərbaycan türkçəsində, o taylı Azərbaycan türkçəsində demək olar, bunu yeni hesab eləmək olar və bunun inkişafı, genişləndirməsi, dərinləşdirilməsi sizdən də asılıdır. Siz eləyə bilərsiniz, öz tənqidi baxışlarınızı mənə yazasınız və bunu hansı yöndə bunun gəlişdirməsini, genişləndirməsini istərsiniz, onu mənə yazın. Əgər burada yanlışlıqlar var, çatışmazlıqlar var, onu yazın, öz tənqidi baxışını yazın və əgər mövzu varsa, mən artıra bilərəm və mənə kömək eləyə bilər, onun da mənimlə paylaşın.
Çox sağ olun. Dinlədiyinizə görə sizinlə sağollaşıram və sizə can sağlığı arzu edirəm.